Siqaret 54 yaşlı kişinin qabırğasının sınmağına səbəb olub. Tütündən durmadan öskürməyə başlayan İtaliya sakini bir neçə il əvvəl qəzaya düşüb və nəticədə onda döş qəfəsi əzməsi diaqnozu qoyulub. Çox siqaret çəkib və bu, onda xroniki öskürəyin yaranmasına səbəb olub. Xəstə sinə ağrısından şikayətlənərək xəstəxanaya müraciət edib. Müayinə zamanı qabırğasının sındığı məlum olub. Həkimlər bunun güclü öskürək səbəbindən baş verdiyini bildirib. Cərrahlar xəstəni əməliyyat edib və vəziyyəti yaxşılaşıb. Pasient D vitamini çatışmazlığından da əziyyət çəkdiyi, sümüklərinin zəif olduğu üçün osteoporoza səbəb olan ağır sınıq riski artıb, deyə əməliyyatı icra edən həkim bildirib.